Bugün biz beynəlxalq müşahidəçilər statusuna uyğun olaraq Qarabağda keçirilən prezident seçkilərini müşahidə edirik. Şuşada seçki məntəqəsində olduq. İnsanların necə canfəşanlıqla seçki prosesində iştirak etdiyini gördük. Əhalinin əksəriyyəti hüquqlarından istifadə edərək artıq səslərini veriblər. Для нас было очень важно присутствовать здесь. Burada iştirak etmək bizim üçün çox vacib və əhəmiyyətli idi. Seçki dairələrində müşahidələr apardıq. Səs vermənin beynəlxalq standartlara uyğun olaraq demokratik aparıldığını şahid olduq. Buradan öncə isə Şuşa şəhərində olduq. Seçki komissiyasının sədrləri ilə yanaşı, əzəldən Şuşada yaşayan, daha sonra isə işğal zamanı doğma torpaqlarından didərgin düşən seçicilərlə söhbət etdik. Которые в своё время уехали, затем приехали, живут там и голосовали сегодня.